Hörmətli izləyicilər, Rauf bəy bizə çəpgözlük şikayəti ilə daxil olmuşdur. 2 il öncə idman travması alarkən sol gözü daxilə doğru çəpləşmişdir. Və bu 2 il ərzində müalicələr və müxtəlif müayinələrə baxmayaraq onun gözünün çəpliyi düzəlməmişdir. Və biz bugün onu əməliyyat eləyəcəyik. İnşallah əməliyyatdan sonraki uğurlu nəticəmizi də sizinlə paylaşacağıq. Bununla bağlı Rauf bəyin özünün fikirlərini bildirməsini istəyərdik. Mən Rauf cüdo ilə məşğul olam və məşq zamanı boyundan travma aldım. 2 ildir ki gözüm çəpləşib və ona yaxında həkimlərdə oldum. Heç bir nəticə tapmadılar və dedilər ki, bunun müalicəsi yoxdur. Və günel doktorun yanına gəldim və bugün əməliyyatı göstərəcək məni. İnşallah nəticəsini sizlə paylaşacağım. Əziz izləyicilər, bugün sizinlə uğurlu bir nəticəmizi bölüşmək istəyirik. Rauf bəyin əməliyyatından bir ay vaxt keçib və çəpliyi yoxdur, iki görmə diplopiyası yoxdur. Bununla bağlı Rauf bəyin öz təəssüratlarını bizimlə bölüşməsini istəyirik. Mən Rauf bir ay bundan əvvəl günel doktorun yanına gəldim. İki görmə və çəpgözlükdən əziyyət çəkirdim. Günel doktor düzgün diaqnozları ilə məni əməliyyata götürdü və hal-hazırda iki görmə və çəpgözlükdən əziyyət çəkmirəm və yaxşı görürəm. Mən də sizin belə problemlərdən əziyyət çəkirsinizsə, günel doktora müraciət etməyinizi tövsiyə edirəm.